Hazırda biz Smithsonian Amerika İncəsənət Muzeyindəyik və rəssam Lloyd St tərəfindən yaradılmış Imperiya Qərbə Doğru Yolu Öz Yolunu Tuturdu rəsm əsərini araşdırırıq. Bu sənət əsəri 1862-ci ildə Kapital Muzeyinə əlavə edilmişdi. Şəkildə vaqonlarda pionerlər, kürk geymiş amerikalı meşəbəylər, fermerlər, imiqrantlar, uşaqlar və qadınların məskunlaşmaq üçün təhlükəli səhhətə çıxması təsvir edilib. Rəsm iki mövzuya diqqət yetirib. Bir tərəfdən o müxtəlif fiqurları əhatə edir. Digər tərəfdən, onların yaşadığı mənzərə ətrafında mərkəzləşir. Bütün insanları zehni olaraq uzaqlaşdırdıqda və diqqətinizi yalnız torpağa yönəltdikdə, təbiə yolaraq bir yerdə mövcud olmayan müxtəlif relyef formaları və xüsusiyyətlərinin birləşməsinə görəcəksiniz. Şəkildə uca qarlı dağlar, səhrallar və parlaq qızılı torpaq var. 1861-ci ildə fotoqrafiyanın hələ inkişafının ilkin mərhələsində olduğunu xatırlamaq çox vacibdir. Bu müddət ərzində Vaşinqtondakı insanlar köçə birbaşa məruz qalmadılar. Bu rəsm açıq-aşkar tali anlayışını təcəssüm etdirən bir hekayə rolunu oynayır. Amerika məskunlaşmasını Qərb sahillərinə qədər genişləndirməyin həm ilahi hüquq, həm də vəzifə olduğuna inamı göstərir. Bununla belə açıq-aşkar tali siyasət mahiyyət daşıyır. Bu rəsmin yaradılmasından cəmi bir neçə il əvvəl indiki ABŞ-ın Cənub-Qərbi ərazisinin əhəmiyyətli bir hissəsi Meksikadan alınmışdı. Bu qərbə doğru genişlənmə həm də Avropalı köçkünlərinin hərəkəti səbəbindən yerli amerikalıların yer dəyişməsinə səbəb olmuşdu. Bu rəsm fiqurların qərbə doğru daha əvvəl heç kimin olmadığı bir yerə getdiyini göstərir. Sərhəddə qartalın yanında yerli Amerika fiqurlarının təsviri bu məqamı daha da vurğulayır. Kətan içərisində fiqurların hərəkətini müşahidə etmək maraqlıdır. Ən solda olan fiqurlar yolun təmizlənməsi hqığını simvolizə edirlər. Bu yol insanda elə təəssürat yaradır ki, sanki indiyə də keç vaxt gedilməyib. Fiqurların düzülüşü də rəsmin sağ tərəfindən sola doğru, yəni şərqdən qərbə hərəkətini ifadə edir. Bu, yeni və qabaqçıl bir cəhət olduğuna inanılan irəliləməni vurğulayır. Rəsmin sağ tərəfindəki elementlər canlı hekayəni izah edir. Biz vaqonları, qadınları və uşaqları görürük ki, bunların hamısı bu çətin və təhlükəli səyahət zamanı baş verən itkilərə işarə edir. Orada öküzləri və atları əziyyətlə çəkərək Qayalıq təpəyə qaldıran adamlar var ki, bu da onların üzləşdiyi çətinlikləri simvollaşdırır. Yes tutanların müşayiəti ilə xaç və kəfənə bükülmüş bir fiqur kiminsə dünyasının dəyişdiyinə işarədir. Sımmış vaqon təkərinin təsviri köç zamanı insanların üzləşdiyi sınaqları mənasına daha da artırır. Rəsimdəki bütün elementlər çətin səyahəti simvollaşdırır. Maraqlıdır ki, soldan sağa doğru irəlilədikcə rəng tonu istiləşir. Bu keçid çətinliyin arxada qalması ilə səyahətin bir qədər asanlaşa biləcəyini göstərir. Rəsimdəki fiqurlar irəliyə doğru gedir. Üfüqdə qızıl zolaqla göstərilən uzaq sakit okeanın perspektivli mənzərəsinə nəzər salınır. Bu nikbinlik və intizar anı Jerikonun Meduza sal əsərində də görünür. Bu qabarıq fiqurların əhəmiyyətli hadisələri simvolizə etdiyi Avropada tarix rəssamlığı ənənəsi ilə səsləşir. Rəsmi kompozisiyası tarixi rəsmlərdə tez-tez rast gəlinən piramidal kompozisiyalarla oxşarlıqlarını bölüşür. Xanımını, yeni doğulmuş körpəsini və qızını qucaqlayan kişinin təsviri xüsusilə təsirlidir. Qırmızı, ağ və mavi paltar geyinmiş qadın Amerikalı Madonna fiqurunun simvolizmini daşıyır. Kişinin sağ əlini vədedilmiş torpağa doğru uzatması onların qərbə daha yaxşı gələcək ümid və qətiyyətini simvolizə edir. Yeni doğulmuş körpənin olması bu səyahətdə yeni həyatın doğulduğunu göstərir. Yeni başlanğıcılar ideyasını gücləndirir. Bu an mənəviyyət və salihlik hissilə təsvir olunur. Rəsmin kompozisiyası onun hekayəsini və mesajını gücləndirən istinadlarla ağıllı şəkildə tərtib edilmişdir. Körpə İsa'nı tapmaq üçün Beflehəm ulduzunun ardınca gedən 3 midrikin əsərə daxil olması kəşf səyahətini və ilahi rəhbər işığı izləmək fikrini bildirir. Sağ tərəfdə bir dəstə üzüm daşıyan casusların təsviri Bibliya ilə əlaqəni vurğulayır. Bu casuslar Musadan və İsraililərdən əvvəl vədedilmiş torpağa daxil olub, torpağın bərəkətli olması qənaəti ilə qayıtmışdılar. Bu görüntü rəsimdəki insanların irəli addıqları torpağın gözənlənə nemətinin müqayisəsi kimi xidmət edir. Beləliklə, kompozisiya qərbə doğru köçün və onun ilahi mənalarının əhəmiyyətini vurğulamaq üçün bu bibliya rəvayətlərindən istifadə edir. Rəssam bu fiqurları Kristofər Kolumb, Herakl və ya Musa kimi əfsanəvi fiqurlarla eyni çərçivədə yerləşdirərək monumentallıq və mifologiya səviyyəsini yüksəltməyi hədəfləyir. William Clark və Daniel Boone tərəfindən fiqurları çərçivəyə daxil etməklə, Lodis kəşf və yeni sərhədlər axtarışında qərbə doğru irəliləyən kəşfiyyatçılar və qavaqçıları nəsli yaradır. Təyinat yerinin San Fransisko körfəzinin rəsmin altına daxil edilməsi səyahətin və qarşıda duran vədin vizual kulminasiyası kimi xidmət edir. Bu səhnə yeni başlanğıcı və qərbin geniş imkanlarını simvolizə edən Pionerlərin çəkdikləri bütün çətinlikləri dəyərləndirən son məqsədi təmsil edir. İmperiya Qərbə doğru yolu öz yolunu tutur rəsmi təkcə pionerlərin və onların səyahətinin təsviri deyil, həm də Amerika qəhrəmanlarının düşünülmüş şəkildə yaradılmasının sübutudur. Bu rəsm Amerika millətinin kəşfiyyat, innovasiya və daha yaxşı gələcəyə birgə səy göstərməsi ideyasını təcəssüm etdirir. Rəsm 1861-ci ildə Vətəndaş müharibəsinin başlanğıcca zamanı yaradıldığını nəzərə alsaq, Həqiqətən də diqqətə layiqdir ki, Loudtus bu təsvir vasitəsi ilə milli birlik və kimlik hissi yaratmağı hədəfləyib. O, həm şimalı, həm də cənubu kəşfiyyət və tərəqqinin bu möhtəşəm hekayəsinin bir təsviri kimi təsvir etməklə, dövrün parçalanmasına baxmayaraq, vahid bir ölkənin mümkünlüyünü vurğulamağa çalışırdı. Avram Linkolnun Qurtuluş bəyanatmasından ilhamlanaraq, yekun divar rəsminə afro-amerikalı bir fiqurun əlavə edilməsi, Loudtusun həmin dövrdə inkişaf edən mədəni və sosial dinamikanı tanımasına əks ettirir. Özünün də bir miqracı olması ehtimal ki, Amerikanın tarixi povestinin formalaşmasına töhfə vermək istəyəndə rol oynamışdır. Mahiyyət itibari ilə rəsim ümidin, birliyin və Amerika ruhunun möhkəmliyinin əyəni təcəssümünə çevrilərək xalqın tarixinin mühüm məqamında üzləşdiyi istəkləri və çətinlikləri əks ettirir.